ki bilirsiniz o qətnamə çıxardı ki bir insan əgər bir binada bir insan bir vətəndaş köçməyibsə o binanın funksionallığına zərər dəyə bilməz. Nə damını söküm, suyunu kəsim, divarını olmaz. Bir vətən. Nazirlər kabinetinin yanındakı binalara baxın. Deşik-deşik söküb qoyublar. Bir nəfər qalıb, hamısı qırağın başını sökülə məcbur edirlər çıxmağa. Məhkəmə yani şərait yaradırlar da, təhlükə yaradır. Üstündə kimisə sökürsə. Bu gün dövlətin içində tikinti şirkətləri, MMC-lər ayrı bir dövlət var. Nə qanun tanıyırlar, nə polis tanıyırlar. Hətta xatırlısı qanunsuz söküntülərdə polis gəlir, dururdu, cəmatı qoymurdu. Hansı ki qanunsuz sökür adamın evini. Və yaxud da məhkəmə qərarları, icralar deyir ki 20% verirəm sənin evə. 40 kvadrat bir indi gəlin belə götürək. Müasir aləminin tələblərindən Sovet dövrünün tələbləri eyni deyil də. Yəni əvvəl 8 kvadratlıq mətbəxə heç nə yerləşmir. O baxın indi bütün evin ümumi həcmi məsəl üçün dedi xurşovkalar dediyimiz o panel evlər dediyimiz 36 42 kvadrat 48 kvadrat evlər deyir ki 20% artıq verir. Yəni 10 kvadrat. Yəni yeni tikili binadan Novostroyka deyilən 10 kvadrat artıq verəcə ev vermənə. Ab bu 42 kvadrat Novostroykada bir otaqdır da. Sən bunu necə verəcəksən bunu? Dedi, sən xeyr ola bunun evinin üstündə 10 mərtəbə tikəcəksən, hə? Yəni siz ona verdiyin cəmi 10% artıq var. Vermirəm, satmıram. Bazar qiymətlərinə uyğun hesablanmalıdır da. Hansı ev söküləndə real bazar qiymətləri hesablanılır? Yox, dövlət alanda bir dənə rəqəm deyil, 1500. 1500 hansı ki bir sənin yanında yeni bina tikilir 3000-ə satılır. 3000-ə yox, 5000-ə. Şəhər mərkəzində 5000-ə. Və təmirsiz də bilirsiniz, təmirsiz. Bir dənə qap pəncərə qoyurlar və salam. Belə təmirsiz evi, təmirsiz dediyimizdə polu da olmur da, betonun içinə, daşın içinə. Hə. Amma sənin eviniz, yaşadığın evi sökür 1500-ə və yaxud da bu alanlar. Yəni bu pilot layihə qoyublar, əlbir olublar hakimiyyətdəki bəzi dairələrlə milyonlar qazanırlar. İnsanların da hüquqlarını bilməməyindən, saflığından, nəm kasıbçılığından istifadə. 10 kvadrat artıq ev verəcəm, verəcəksən mənə deyə, mən niyə bir il gedib kirayələrdə sürünməliyəm? Satmıram qardaş. Vermirəm. Yox, hamı satıb bir dənəsiz qalmış. Hə, satmıram, vermirəm indi də. Yəni görs bu hamısı məhkəmə sisteminin işləməməyidir. Hansı bir vətəndaşın dövlət müəssisəsinə qarşı belə də iddiasını qazandığını eşitmisiniz belə irəcim? Mümkün deyil. Burada dövlət nazirlikdən gəlib vəsifəm. Heç çağırmırlar ya vətəndaşı. Bax bu yaxınlarda mənim bu kontaktom var da, bu tostoran satan Elnur Allah verdiyi var, deputat yasamanı. Güya bizim də deputat da Allah göstərməmiş. Bu adamın, biz 2009-cu ildə nəminə printer götürmüşdük partiyaya, sonradan bu prinsipə düşdük, ödəmədik. Məhkəmə qərarı bugün gəlib mənə, səhərsün mənə zəng edirlər ki, siz ödəniş deyilməsən kimsən? Məlum oldu ki, heç məhkəmə icraatçısı da deyil. Məhkəmə icraatçıları müəssisənin öz işçilərinə deyir ki, özünüzü bizim əməkdaş kimi təqdim eləyin, tələb eləyin pulu. Bu yiyəsizlikdir. Bu bilmirəm, ədliyyə istimara baxır məhkəmə. Əlbir olublar bank sistemindən, kredit dükanlarından filan, hakimlər filan, icraatçılar onunla dolanırlar. Kef eləyirlər, heç kim də vecdərinə deyil. Nə deyəcəklər?